Bakının Xəzər rayonunun 230 saylı məktəbinin keçmiş direktoru İlşən Qafarov, Bakı şəhər üzrə təhsil idarəsinin müdiri Rəşad Tağıyevin yeni tikdirdiyi milyonluq villasının fotosunu paylaşıb. İlşən Qafarov Facebook'da yeni tikilməkdə olan 4 mərtəbəli villanın fotosunu paylaşaraq, onun Rəşad Tağıyevin çoxsaylı mülklərindən biri olduğunu yazıb. Stat: Gördüyünüz bu kiçik malikanə Bakı şəhər üzrə təhsil idarəsinin müdiri Rəşad Tağıyevin yeni tikdirdiyi mülklərindən sadəcə biridir. Qiyməti isə 1,5 milyon manat dəyərindədir. Dübəndi qəsəbəsində bu malikanədən 2 dəfə böyük daha bir malikanədə Rəşad Tağıyevin son vaxtlarda əldə etdiyi əmlaklardan biridir. Deyirəm, görəsən şəffaf işləyən birinin kiçik bir zaman ərzində bu qədər böyük sərvətə ələ keçirməyi nəyin hesabınadır? Rəşad Tağıyevin şəxsi biznesi yoxdur. Daha doğrusu Bakı şəhərində yerləşən 316 ümumi təhsil məktəbindən başqa şəxsi biznesi yoxdur deyə Qafarov bildirib. Qeyd edək ki, yazını Aspolitika saytı dərc edib.